Salam, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı tanınmış jurnalist Professor Qulu Məhərəmlidir. Qulu müəllim, xoş gəlmişsiniz. Xoş görmüş sizi də, tamaşaçılar da. Çox sağ olun. Qulu müəllim, beynəlxalq media qurumları, beynəlxalq insan hüquqları təşkilatları Azərbaycanda bir-birinin ardınca Azərbaycanda insan haqlarının pozulması ilə bağlı bəyanatlar səsləndirdilər və Azərbaycanın xüsusilə də ölkə rəhbərliyini Mehman Hüseynovu azadlığa buraxmağı səslədilər. Necə düşünürsünüz, Mehman Hüseynovla bağlı olan bu olaydan sonra Azərbaycanın üstünə yenidən dünya baskısı var mı? Biraz mürəkkəb sualdır o mənada ki, yəni biz beynəlxalq təşkilatların hansı informasiyalar əsasında qərar çıxartdığını dəqiq bilmirik. Amma onu bilirik ki, baş verən hadisələr, yəni doğru, dürüst faktlardır. Çünki Mehmanla bağlı hadisələr Azərbaycan cəmiyyətində demək olar ki, bir mənalı qarşılanmadı. Yəni, həbsxana divarları arasında baş verən hadisələr və bunun, belə deyək, çox uğursuz informasiya təqdimatı yəni insanlarda çox ciddi həm etirazlar doğurdu, şübhələr doğurdu və ona görə də xarici ölkələrə verilən informasiyalarda görünür müəyyən həqiqət yükü olduğuna görə onlar belə qərarlar qəbul ediblər. Yəni birinci dəfə deyil, Mehmanla bağlı o ilkin həbs vaxtı olanda da belə məsələlər verilmişdi. Belə bəyanatlar olur, yəni ölkə rəhbərliyinə qarşı. Amma indi bundan sonra təzyiqlərin olub-olmayacağını demək çox çətindir. Çünki biz hansı bəyanatın nə məqsədlə verildiyini çox da dəqiq bilmirik. Dəqiq bilmirik. Çünki bugün həqiqətən də dünyada insan haqlarını deməli, əsas prioritet kimi, demokratiyanı prioritet kimi qəbul edən təşkilatlar da var. Amma eyni zamanda bu və ya başqa situasiyadan Azərbaycana hücum fürsəti gözləyən təşkilatlar da var. Yəni, bu real faktlardır. Amma bizim istəyimiz odur ki, əlbəttə, Mehman Hüseynov azadlığa buraxılsın. Çünki Mehman Hüseynov cəmiyyət bu fikirdədir və həqiqətən də məsələ bu yerdədir ki, onun təkcə günahı ondan ibarətdir ki, o, deməli, o, belə deyək, zəhmətsiz gəlir hesabına, dövlətin pulu hesabına, büdcəsi hesabına. İndi hər halda fikir belədir ki, bax, o mülklər, filanlar, yəni bu adam soruşur ki, bunlar nə ilə tikilib və s. və ilə. Hələ bir adam ortaya çıxıb demədi ki, bunu mən biznes yolu ilə qazanmışam, bunu bu şəkildə qazanmışam. Ola bilər, yəni, Mehman müəyyən həddləri keçə bilirdi, etik həddləri keçilə bilirdi. Çünki blogerlər üçün belə həddlər bəzən çox geniş olur. Amma fakt odur ki, bəli, bu süjetlər, reportajlar, cəmiyyətdə maraqla qarşılanırdı. Cəmiyyətin özündə də, yəni onun düşündüklərini ifadə edən süjetlər görəndə, materiallar görəndə ona bir rəğbətlə yanaşır. O cümlədən də Mehmana da olan rəğbətin səbəbi budur. O ki, qaldı konkret sualınızla bağlı ki, Azərbaycana bundan sonra təzyiqlər olub olacaq, onu söyləmə çətindir. Bir çox senatorlar, o cümlədə Marco Rubio, vəziyyətlə bağlı narahatlığını dilə gətirdi. Şərhçilər belə hesab edirlər ki, Rusiya siyasətçilərinə qarşı tətbiq olunan Magnitski aktı Azərbaycanlı bəzi məmurlara qarşı da tətbiq edilə bilər. Sizcə bu realdır mı? Ümumiyyətlə, hər şey məqsəddən asılıdır. Yəni, tutaq ki, məqsəd qoyulsa ki, Azərbaycanda bu korrupsioner, belə deyək də, məmurlara qarşı hər hansı bir sanksiya tətbiq olunsun, da Rusiyada kimi. Bunun olması mümkündür. Amma mənim düşüncəmə görə indiki şəraitdə bu real görünmür. Real görünmür. Niyə? Çünki Rusiya faktı ilə Azərbaycan faktının müqayisəsini aparsaq, yəni orada Magnitski işi ilə bağlı biraz məsələ başqa cürdür. Burada isə hələ tam sistemləşmiş aydın fikir və çərçivə yoxdur ki, nəyə görə tutaq ki, Azərbaycan məmurlarına sanksiya tətbiq olunur. O Zamirə Kimova idi, o Hacıyeva. Onun işi ilə bağlı, məsələn, baxın, bir dalğa qalxdı, sonra bu endi. Bunlar müəyyən məqsədlə yəni aparılır. Əlbəttə, bütün hallarda, siz dedim, istəyir senator olsun, istəyir
hər hansı xarici mediada Azərbaycan əleyhinə yazılan yazılar olsun, materiallar olsun, araşdırma materialları olsun. Bunlar şübhəsiz ki, ölkənin imici üçün, adı üçün yəni arzu olunmaz bir haldır. Və yaxşı olardı ki, belə faktlar olmasın. Yəni, amma indi baxın, ölkədə müəyyən işartılı belə islahat qoxusu verən addımlar atan kimi cəmiyyət dərhal səfərbər olur. Yəni, bunu dəstəkləyənlərin sayı çox olur. Niyə? Çünki ictimai ədalətsizlik olanda insanlar hiss eləyəndə ki, yəni, bir bərabərsizlik var, ədalətsizlik var. Yəni, bir qismin əlində həddindən artıq pul kütləsi toplanır, digər bir qism yemək çörək tapmır. Bax, belə halda əlbəttə ki, cəmiyyətdə narazılıqlar meydana çıxır və bugün bizim də bilirsiniz də bu oliqarxların, bu korrupsiya vəzifə tutan məmurların bir çoxunun iştahının hüdudları yoxdur. Bunlar üçün dayanmaq söhbəti yoxdur. Prezident də deyir, digər təşkilatlardan da belə bəyanatlar olur, filan olur. Amma baxın, yenə vəzifədən çıxardıldıqca görün nə qədər ciddi faktlar ortaya çıxır. Bunların hamısı korrupsiya faktıdır. Rüşvətlə, deməli, yanlış yollarla dolanan, xalqın cibindən toplanan vəsaitlərdir. Onlar büdcəyə daxil olsa, bu, tutaq ki, pensiyanın artmasına, nə bilim, sosial layihələrin reallaşdırılmasına gedə bilər bu pullar. Amma belə deyil, təəssüf ki, o pullar çox məhdud sayda adamların əlində toplaşır və nəticədə də bu cür belə dünyanı bizə güldürəcək səviyyədə belə faktlar ortaya çıxır. Bunlara yalnız və yalnız təəssüflənmək lazım gəlir. Fransa Xarici İşlər Nazirliyi və bir çox ölkənin rəsmi şəxsləri bunu tənqid etdi və etirazlarını bildirdi. Necə düşünürsünüz? Mehman Hüseynova qarşı açılan və çoxlarının qondarma hesab etdiyi bu cinayət işinə görə Azərbaycanın beynəlxalq aləmdə imicini bu dərəcədə aşağı salmağa dəyərdimi? Mən də bu Facebookda status yazmışdım ondan bağlı. Yəni, doğrudan da bir vətəndaş kimi məni narahat eləyən odur ki, əvvəla işin qurama olduğu dərhal görünür. İndi biz hüquqşünas deyilib mülahizələrimizi bildiriyor, subyektiv də ola bilər. Yəni, məsələn, sən həbsxanadasan, sənin həbsdən çıxmağı var 2 ay qalıb, amma sənə qərəzli münasibət var. O, güya kimsə dustaqxanın nəzarətçisinə deməli, xəsarət getirirsən, tabi olmursan, onu vurursan, nə bilim, güvərdirsən. Artıq adət ənənə bunlar, yəni, belə, bu çox düşük, çox ucuz, çox belə qeyri-peşəkar bir yanaşmadır. Yəni, insanlar hüququ bilməyən adamlar da adi, təbii məntiqlə soruşur ki, o boyda yekəpər adama bu balaca mehman necə zərər yetirə bilər? Yadınızdadırsa, Əkrəm Əhlisli ilə də bağlı bunu gömrükdə ya deməli, təyyərə ya minməyə gedəndə, yəni güya o da hansısa gömrük işçisinə 80 yaşlı bir kişi nə tər vurubsa, deməli o yekəpər bir adamı hətta bədənini göyərdə filan elib. İndi o yaşlı adamın yumruğunun zərbəsini hesablasan, o hansı dərəcədə təsir eləyə bilər? Yəni, elementar şeylər var, ölçülər var. Ona görə də Mehmanla da bağlıdır. Bunlar inandırıcı görünmədi. Yəni, bir başqa, ona görə bax, etirazlar bundan qaynaqlanır. Verilən informasiyalar həqiqətə uyğun deyil. Yəni, məsələn, verildi ki, heç ümumiyyətlə bu aclıq eləmir. Aclıqla bağlı çox belə ajataj yarandı, filan oldu. Və təbii ki, o haqsızlığı görən adam ona etiraz forması nədə həbsxanada necə elə bilir? O, yəni, aclığına, buna özünün bax, dinc etirazını bildirdi. Və təəssüf ki, bax, o cür dolaşıq informasiyalar filan, yəni, o inandırmadı cəmiyyəti. Düzdür, sonra bizim bir hüquq müdafiəçiləri görüşdülər ondan. Sonra da xəbər gəldi ki, ümumiyyətlə, mehman deyil, oxşarıdır, yəni, belə, bu cür deməli, faktlar da ortaya çıxardıldı və s. İndi biz bunları bilmirik. Bizim üçün nədir? Yəni, biz, bax, siz də jurnalistsiniz, hər halda bu müzakirə saatında da biz nəyi müzakirə edirik? Ortada dəqiq, dolğun informasiya olmayan da qərar çıxartmaq çətinləşir. Yəni, bu informasiya doğru deyilsə, biz bunun əsasında təbii ki, yanlış nəticə çıxardırıq. Ona görə nə cəmiyyətə verilən informasiyalar, indi bu penitensiyar xidmətin mətbuat bölməsi məlumatlar yayırdı, filan eləyirdi. Yəni, bunları tutuşduranda uyğunsuzluqları görəndə peşəkarlar xüsusən, yəni düşünür ki, niyə bu şəkildə belə informasiyanın manipulyasiya olur, niyə aldadılır,
cəmiyyət. Ona görə mən hesab edirəm ki, bəli, sizlə o mənada şərikəm ki, bu cür uğursuz, qeyri-peşəkar addımlar, xüsusən bunun informasiya təminatındakı deməli, yanlışlıqlar Azərbaycanın imicinə ciddi xələl gətirir. Yəni, Azərbaycan mehman deyil, bir qeyrisidir. Yəni, amma bu bloger olduğuna görə, informasiya ilə bağlı olduğuna bir media aləmində bir bəlli səviyyədə çəkisi, nüfuzu olduğuna görə, təbii ki, o həm də ictimai figur sayılır. Onunla bağlı davranışlar, o cür yanlışlıqlar, ədalətsiz qərarlar cəmiyyətdə ciddi etiraz doğurdu və mən bunların əksəriyyətini haqlı hesab eləyirəm. Ona görə hadisə olubsa, bunun haqqında doğru dürüst bilgi vermək lazımdır. Yəni, hər yerdə kameralar var. İkincisi, burada bilirsiniz nə yanlışdır? İnternet kimi, sosial şəbəkələr kimi platformaların olduğu bir şəraitdə yalan, manipulyativ, əsası olmayan, gerçəkliyə uyğun gəlməyən informasiyalar verilirsə, o çox qısa müddətdə ifşa olunur. Yəni, onun yalan olmağı dərhal bilinir. Məsələn, tutaq ki, penitensiyar xidmət əvvəl verdi ki, bu aclıq eləmir. Sonra mehman məktubunu yaydılar ki, o məktubunda deyir ki, düz o məktub da bilinmədi ki, o yazıb, kim yazıb. Yəni, hər şey belə müəmmaların içərisindədir. Yenə həmin xidməti deməli, xəbərində göstərilir ki, yəni o məktubu deyir ki, mən aclığı dayandırmışam filan. Yaxşı, əvvəl deyirdiniz ki, aclıq eləməyib. Sonra deyirsən ki, özü yazır ki, aclığı dayandırın. Yəni, bax, bu uyğunsuzluqlar, dolaşıqlar ciddi şübhələr yaradır. Mən elə biləm ki, bu cür qeyri-peşəkar dövlətin, ölkənin adına xələl gətirən, onun imicini deməli, körləyən informasiyaların verilməsi yanlışdır. Bunlar birbaşa Azərbaycan dövlətinin adına ləkə gətirən davranışlardır və buna yol vermək olmaz. Siz də sadaladınız, mehmanın çəkdiyi süjetlərdə çəkilən, adları çəkilən şəxslər vəzifədən gedəndən sonra onun qeyd etdiyi mal-mülkü ortalığa çıxır. Belə bir fikir var ki, mehmanın azadlığa çıxmamasının səbəbi həmin o məmurların istəməməsidir ki, o azadlığa çıxa bilmir. Onların əli var burada? Mən də Facebookda bir deməli, status yazmışdım ki, görünür ki, hakimiyyət deyil adamlar var ki, bunlar büdcə oğrulardır, korrupsionerlərdir. Bunlar Azərbaycan xalqının deməli, cibindən gələn, büdcəyə gələn vergilər hesabına formalaşmış o büdcədən o büdcədən pul oğruyanlardır. Yəni, biz bunların adlarını konkret bilmirik, yalnız çıxandan sonra məlum olur ki, belədir. Əlbəttə, bu cür insanlar ola bilsin ki, yəni bu, biz ehtimal eləyirik ki, yəni bu məsələdə o adamların da istəkləri rol oynaya bilir. Çünki faktiki olaraq mehmanın hər hansı bir tikintiyə yaxınlaşmağı o Zorro filmində göstərildiyi kimi, yəni belə bir qara atlının gəlib keçməsidir filandır. Yəni, özünə güvəni olan cəmiyyət, özünə güvəni olan insanlar şəxsi həyata qarışmamağına, qanunu pozmamaq şərti ilə açıq şəkildə istədiyi informasiyanı əldə eləyib, hazırlayıb, yaya bilər. Bunun üçün də ciddi platformalar var və bu da yayılır. Ona görə təəssüf ki, bizdə yəni son dövrün hadisələrində, baxın, korrupsiyaya qarşı mübarizə gedir, amma bunların sayı azalmır. Bir korrupsiyonerin yerində başqası əyləşir. İndi bax, bu yaxınlarda məsəl üçün cürbəcür adamlar işlərdən çıxarılıb. Yəni, bunların hələ vəzifədə olanda sadalanırdı. Bunların ölkənin müxtəlif yerlərində, nə bilim, obyektlər var, torpaq sahələri var, villaları var, filanlar var. Yəni, göz doymur. Göz doymur. Pul ki, sel kimi axır və onlar bu pulu bu şəkildə reallaşdırmağı görürlər. Halbuki o pullarla gözəl təyinatları ola bilər. Açıq və qanuni şəkildə yəni, bizneslə məşğul olan adamlar şərait yaradanda onlar xeyriyyəçiliklə də məşğul olur. Ölkənin büdcəsinə xeyir də verir. Amma bu məmurlar oturur vəzifəsindən, bundan sui-istifadə edir və bu da korrupsiyanın əsası budur ki, sən dövlət məmurusan, amma vəzifəndən sui-istifadə edirsən öz maraqların üçün. Öz maraqların üçün sui-istifadə edirsən və ölkənin inkişafına faktiki olaraq ciddi şəkildə mane olursan. Yəni, o layihələrin reallaşmasına,
o ölkənin irəli getməsinə, tərəqqisinə ciddi şəkildə mane olurlar. Təəssüf ki, belə korrupsionerlər var, o məmurlar indi də vəzifə tuturlar. Yəni, bunlar nə qədər tənqid olunsa da görünür ki, müəyyən bir dam altında, müəyyən bir himayə altındadırlar deyə mən özlərini rahat hiss edirlər. Amma bu son çıxan məmurların taleyi sübut edir ki, yəni əgər prezident qərar qəbul edirsə, siyasi iradəsi olursa, heç bir məmuru heç kim himayə edə bilməz və onun deməli, vəzifədən azad olunur. İndi uyğun bilsələr, yəni ondan araşdırma aparılır ki, bu pullar hardan, necə, nə cür oğurlanıb və s. Ona görə yəni bu dövlətin möhkəmlənməsi üçün, dövlət intizamının mövcudluğu üçün, bu vətənin abadlığı üçün, yəni bunun üçün çalışmaq lazımdır. Dövlət qurumu, dövlət strukturları bundan ötürüdür. Yəni bu bir sistem olaraq buna işləməlidir. Yəni bunun başqa variantı yoxdur. Qulman, il başlanandan və ilin keçən ilin sonundan jurnalistlərə qarşı təzyiqlər, jurnalistlərin həbslərini görürük. Ümumiyyətlə söz azadlığı var deyiriksə, hakimiyyət bunu deyirsə, jurnalistlərin peşə fəaliyyətini yerinə yetirərkən həbs olunmasını necə qarşıladınız? Biz siz Azərbaycanda söz azadlığı var deyəndə bunu mən həmişə müqayisə edirəm. Biz siz yəni yaxın bu ölkələri gəzəndə görürsən də, məsələn siz Özbəkistanda, ya Orta Asiyada, ya İranda, ya Çində, ya bir yəni bu ölkələrdə olanda bu söz azadlığının nə dərəcədə məhdudlaşdırılığını görürsən. Amma bizdə yəni bunun demirəm ki, bizdə də elə olsun ha, amma düzdür. Onlarla müqayisədə bizdə söz azadlığı var. Amma tox ki, klassik mənada Avropa ölkələri, nə biləm, labelə yaxın Gürcüstan və s. Bunlarla müqayisədə əlbəttə bizdə söz azadlığı, mətbuat azadlığında müəyyən problemlər var. Problemlər var və bunu da ortaya çıxardan, buna bir sistem şəklində müqavimət göstərən təbii ki, müəyyən qruplardır. Müəyyən qruplardır. Bunlar hesab edir ki, jurnalistlərin azad olmağı onların paxırlarının açılması deməkdir. Jurnalistlərin tənqid yazması onların nöqsanlarının üzə çıxarılması deməkdir. Əlbəttə, jurnalist öz işini görür, onun işinə mani olmaq qanunla qadağan edilir ki, vəzifəsinin icrasına mani olmaq olmaz. Əksinə, baxın, söz mətbuat azadlığı üçün görün bizdə nə qədər qanunlar var, amma təəssüf ki, onların bir çox maddələri kağız üzərində qalır. İnformasiya əldə eləmək azadlığı haqqında qanun var. Siz istədiyiniz idarədə müəssisədən məlumat ala bilirsiniz. Çox çətindir. Mətbuat xidmətlərini qalxan kimi veriblər qabağa, heç bir məlumat almaq olmur ondan. Və bugün mətbuatda bu yalanların, yanlışlıqların bir çoxu da oradan gəlir ki, jurnalistlər məlumat ala bilmir. Birincisi, özləri tənbəldirlər, ikinci, copy-paste-lə məşğuldurlar, üçüncüsü, əziyyət çəkib o materialın dalınca, araşdırmanın dalınca getmirlər. Gedəndə də müqavimətlə rastlaşan kimi dərhal ruhdan düşürlər. Və ona görə də bax bu cür medianın keyfiyyətinə, informasiyanın keyfiyyətinə ciddi şəkildə təsir eləyir. Amma bütövlükdə əlbəttə qanun, konstitusiyanın 51-ci maddəsi Azərbaycanda söz azadlığına təminat verir. Əlbəttə ki, o məmurlar bu işə mane olmasalar. Təəssüf ki, o cür hallar var. Söz azadlığına, mətbuat işçilərinə, jurnalistlərə təzyiqlər var və biz buna qarşıyıq. Mehmana dəstək üçün aclıq aksiyaları keçirir, etiraz aksiyaları keçirir. Bu fonda beynəlxalq dəstəyin, təzyiqin və bu keçirilən aksiyaların mehmanın üzərindən bu qondarma cinayət işinin götürülməsinə bir kömək olacaqmı sizcə? Burada prognoz vermək çox çətindir. Yenə edirəm. Kimsə burada bizim ölkədə belə hesab edir ki, o nəsə etiraz oldu, onun müqabilində bir humanist addım atmaq, bu güzəştə getmək kimidir, ya qorxaqlıq kimidir və s. Dirənib qalanda ki, müqavimət göstərir və s. Nəsə mənim içimdə belə bir inam var ki, beynəlxalq təzyiqlər olmadan belə hər halda bu dürüst araşdırılsa, ölkə rəhbərliyi bundan bağlı yəni doğru dürüst qərara qəbul eləyə bilər. Çünki mehman Azərbaycan cəmiyyəti üçün qorxulu adam deyil. Mehman bu cəmiyyət üçün gərəkli adamdır. Bu media üçün, bu sosial, ictimai nəzarətin reallaşdırılması üçün, yəni onun funksiyası,
bu yəni gərəkli adamdır. Ona görə onun həbsxanada saxlanmasının Azərbaycan üçün yalnız ziyanı var. İkincisi də yəni əgər qanunsuz şəkildə bu ona qarşı bu belə deyək də bu teatr tamaşası düzəldilirsə və bu həbsdə süni şəkildə saxlanılırsa, o artıq Azərbaycan üçün daim beynəlxalq təşkilatlarda bir deməli təzyiq vasitəsinə çevrilir. Yəni adam cəzasını çəkib tutaq ki, hansısa bir maddə ilə həbs cəzası çəkilibsə buna, o müddəti çəkib mart ayında onun vaxtı tamam olur və o həbsdən azad olmalıdır. Hökumət, dövlət daha humanist addım atıb, əlbəttə vaxtının bir-iki ayda qabaqda yəni onu azad eləyə bilər. Amma aclıq aksiyaları bilirsiniz, bu yəni ictimai diqqəti cəlb eləmək üçündür. Bu müəyyən mənada peşə həmrəyliyidir, yəni ictimai həmrəylikdir. Amma sizə deyim ki, bunu bəzən bu dövlət mediasında, hökumətə yaxın media zadı yazır, biraz iyrənç səslənir. Amma reallıq ondan ibarətdir ki, həqiqətən də mehman məsələsi ilə bağlı siyasi məqsədlərlə istifadə olunur. Yəni, bunu həm bayaq biz dedik, hökumətdə olan qruplar var, filanlar var. Yəni, bunlar bundan istifadə edir. Görünür ki, nəsə özlərinin siyasi məqsədi var. Yəni, əks tərəfdə də mən ümid edirəm ki, orada da o müəyyən adamlar var. Əlbəttə, söhbət çoxluqdan getmir. Yəni, onlar da aydın siyasi məqsədi olmayan insanlar ki, onlar da bundan siyasi məqsədlərlə istifadə etməyə çalışırlar. Amma geniş, sağlam ictimai qüvvələr var ki, onların tələbləri hesab edirəm ki, haqlıdır. Çünki onlar Azərbaycanın deməli, bu gününü, Azərbaycanda bu azadlıqların olmasını istəyən adamlardır. Yəni, cəmiyyətin irəli getməsini, bu cəmiyyətin sağlam olmasını istəyən adamlardır. Belə deyək ki, keçən ilin sonundan daha da qızışan söhüş kampaniyasına mehmanla bağlı bu qondarma iş açılandan sonra onun qardaşı Emin Hüseynov da bu ənənəyə qoşuldu, belə deyək, və bu kampaniyanın içində oldu. Necə düşünürsünüz? Onu bura qatmaq üçün mü mehmanı yenidən həbs etmək istəyirlər və ümumiyyətlə deyirlər ki, mehmanın başına nə gəlirsə Emin Hüseynovun üzündən gəlir. Siz bu fikirdə razısınızmı? Yenə deyirəm, əgər bir məsələdə məqsəd oyun qurmaqdır, kimisə qarmağa keçirtməkdir, kimlərisə deməli bu işə cəlb eləməkdir, bu mənada o inandırıcı ola bilər. Amma sözün açığı mən düzü izləmirəm. Yəni, Emin nə yazır, necə yazır. Belə hesab edirəm ki, söhüş yazmaq ümumiyyətlə bu ictimai platformada, yəni bu yol verilməzdir, bu aciz adamların işidir. Nə olursa olsun, söhüş söyən və yaxud insanları söhüş söyməyə təhrik eləyən adamlar, yəni bunlar belə yüngül desək, yaxşı tərbiyə almamış insanlardır. Yəni, o yerdəki ona 2-3 nəfər və yaxud daha çox milyonlarla, ya 100 minlərlə, 10 minlərlə deməli, platformanı izləyən adamlar varsa, söhüş söymək, hesab edirəm ki, yol verilməzdir. Bu, ümumiyyətlə, ictimai əxlaqa ciddi zərər verir. Və o cür söhüşlər, yəni, bu insanların psixikasını pozur. Yəni, adamlar söhüş söyəndə müəyyən mənada özlərinə bəraət qazandırırlar ki, başqa variant yoxdur. Haradasa onları başa düşməyə çalışsam belə yenə buna bəraət qazandırmaq olunur. Çünki söyüş bütövlükdə cəmiyyətin əxlaqını aşağı yendirir. Yəni o sıfır şkalasından da mənfiyə doğru aparan bir davranışın deməli, stimullaşdırılması yəni yol verilməzdir. Ona görə mən bilməm, ümumiyyətlə kimə görəsə, kimisə cinayət məsuliyyətinə cəlb eləmək, yəni bu xüsusən dövlət orqanı üçün arzu olunmaz bir haldır. Yəni heç də yaxşı təəssürat yaratmır. İndi biz detalları dəqiq bilmirik, amma Eminin əlbəttə xaricdə ictimai fəallardan biri olduğu məlumdur, amma onun düzü bəyanatlarını davamlı izləmirəm deyə mən
yəni mən münasibət bildirməyə çətinlik çəkirəm. Hesab edirəm ki, Mehman Hüseynov özü ayrıca fərddir, onun konkret maddə ilə həbs ediblər və ona məhkəmədə həbsxana divarları arasında ədalətsizlikdir. Ona qarşı göstərilən, deməli, ona qarşı atılan addımlar və nə qədər o çox tez həbsdən azad olunsa, hesab edirəm ki, cəmiyyət daha bir səhifəni, daha bir xoşa gəlməyən səhifəni çevirmiş olar. Yəni bu cəmiyyət normal bir məcraya düşə bilər. Yəni, düşüncələrdə, əxlaqda, psixologiyada, davranışlarda, yəni bunun qarşısını almaq üçün hesab edirəm ki, o mütləq azadlığa çıxmalıdır. Qulu müəllim, yaranmış bu vəziyyətdə, Mehmanla bağlı yaranmış bu vəziyyətdə maraqlı tərəf odur ki, hadisələrin bu dərəcəyə gəlib çıxmasının nəticəsində Azərbaycan hakimiyyəti və birbaşa olaraq cənab prezident, ölkə başçısı tənqid və hətta təhqir atəşinə tutulub və onlarla üz-üzə qalmalı olur. Necə düşünürsünüz Azərbaycan hakimiyyətini və ölkə rəhbərliyini bu cür tənqidlərlə üz-üzə qoymaq hansı qurumun və yaxud təşkilatın və yaxud kimlərin marağında ola bilər? Yəni, mən əvvəldə dedim bu, yəni, biraz əvvəlki sualına oxşardı. Yəni, burada söhbət ondan gedir ki, yəni, ölkə prezidenti bu cəmiyyəti, bu ölkəni təmsil edir. Amma indi bilməm, mətbuatda yazılanlara əsasən deyirəm ki, ay, hakimiyyət daxilində hansısa qruplar var, oyunlar var. Yəni, bu dolaşıqlıqlardan bəlkə də belə bir şey anlaşılır. Amma məsələ mənim üçün maraqlıdır ki, bax, bunu kimlər təşkil edir? Yəni, bunlar sonra cəzalandırılırmı? Yəni, niyə heç kəs öz işini peşəkar lazım olan səviyyədə görmür? Ümumiyyətlə, bu oyunlar, bax, bu tamaşalar kimin üçün düzəldirir? Yəni, doğrudan mı ölkənin adına ləkə gətirmək üçün? Yəni, məsəl üçün, doğrudan mı özləri bir kənarda qalır, prezident önə çıxır və hədəf olaraq, tənqid hədəfi olaraq onu götürürlər. Yəni, müraciətlər ona olur. Yəni, burada üzərində düşünülməli çoxlu suallar var. Yəni, o suallar sizin və mənim səlahiyyətlərim daxilində deyil. Amma cəmiyyətdə bu barədə danışılır, deyilir, təhlil olunur. Biraz hadisələrə və səlahiyyətli adamlara yaxın olan insanlar bu barədə biraz daha inamlı danışır. Amma bizim üçün önəmli olan odur ki, yəni, heç kim həbsxanada əvvəla əsasız yerə həbsxanaya düşməsin. İkinci, əgər onun həbsdən azad olunma müddətinə 2 ay qalıbsa, onun çevrəsində bu cür deməli, oyunlar qurulmasın. Yəni, Mehman gənc bir blogerdir. Yəni, təbii ki, mən onu ideallaşdırmıram. Onun yanlışlıqları da var. Amma gördüyü iş ictimai əhəmiyyətlik baxımından doğrudur, cəmiyyətə xidmətdir. Və bu cür reportajları çəkən, yəni faktiki olaraq o tənqidlərdən nəticə çıxardılsaydı, baxın, bizim gedən məmurlarla, işdən çıxardılanlarla bağlı nə olur? Məlumatlar gəlir ki, bunlar bu dərəcədə deməli, dövlət büdcəsindən vəsait oğururlar, qanunsuz deməli, mülklər tikirlər, villalar alırlar, nə bilim, maşınlar və s. və ilaq. Yəni, hazır bir adam ictimai nəzarəti cəmiyyət adından eləyir və bu, deməli, qanunsuz tikililəri göstərir, mülkləri, vəsaitləri göstərir və bununla da əslində mediaya bir növ kömək eləmiş olur. Yəni, biz doğrudan ictimai nəzarətin olmağını istəyiriksə, bunu dəfələrlə prezident də yəni, çıxışlarda, insanlarla görüşlərində deyir. Əgər istəyiriksə, yəni, onda bunun qəbahəti nədir ki? Düzdür, faktiki olaraq güya hansısa dövlət qurumuna böhtən atdığına görə, deməli, tutulub. Onun özü də biraz müəmmalıdır. Niyə? Çünki bir dövlət qurumunun şərəf ləyaqəti anlayışı hüquqda yoxdur. Şərt, şəxslərin var, fərdlərin var. Kimsə bunu eləyə bilir və s. Ona görə biz o Avropa deməli, İnsan Hüquqları Konvensiyasının 10-cu maddəsi var. Orada düzdür, birinci maddədə çox böyük hüquqlar verilir. İkinci maddədə də məhdudiyyətlər qoyur ki, dövlət hansı halda bunları məhdudlaşdıra bilər. Yəni, ona görə biz yəni artıq bu dünyanın bizi tənqid eləməyindən mən demirəm ki, bütün tənqidlər haqlıdır və s. Çünki Azərbaycana da məqsədli şəkildə həqiqətən o tənqidlər olur, hücumlar olur. Amma sanki ölkənin içində də buna şərait yaradan, buna rəvac verən müəyyən dairələr var. Bunlar çoxu media ilə bağlı, mediaya təsir olan adamlarla bağlıdır. Və ona görə də bax, bu vəziyyət arzu olunmaz deməli,
situasiyalar doğurur və dediyiniz kimi nəticədə ölkənin, dövlətin imicini müəyyən xələl gətirilir. Ulan, təşəkkür edirəm, vaxt ayırıb suallarınıza cavab verdiniz. Sağ olun, sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin qonağı tanınmış jurnalist Professor Qulu Məhərrəmli idi. Sağ olun, salamat qalın.